İnsan kapitalı və potensialının dəstəklənməsi üçün hər ölkənin yetkin, düşünülmüş və effektiv səhiyyəsi olmalıdır. Bunu real açıqlamasında Rusiyanın səhiyyə naziri Veronika Skvortsova dedi. 2010-cu ildə dünyaya 3 mərhələli tibbi yardım sistemini təqdim etdik. Bununla da son 10 il ərzində kəskin vaskulyar və birləşmiş ağır xəstəliklərindən ölüm hallarını 2 dəfə azaltmağı bacardıq. Bu da bizə ən yüksək texnoloji və müasir tibbi xidmətin həcmini artırmaq üçün 3-cü səviyyəyə keçməyə imkan yaratdı. Bundan sonra da miqyasca ən çətin iş qalıb, 61 min ilkin səhiyyə müəssisələrinin modernləşdirilməsinin transformasiyasını aparmalıyıq. Bizim əsas məqsədimiz odur ki, insan yaşadığı yerindən asılı olmayaraq, müasir elmin imkan dərəcəsinə uyğun olaraq, keyfiyyətli və vaxtında yardım almaq hüququna sahib olmalıdır.